Türkiye'de olduğu kadar Azerbaycan'da da sevilen tanınmış aktrisa Türkan Şoray ölkəmizi səfər çərçivəsində Bakı Dövlət Universitetinin tələbələriyle görüşüb. Görüş maraqlı məqamlar yadda qalıb. Türkan Şoray'ın bir açıklaması isə hər kəsin təəccübünə səbəb olub. Gəlin bu açıklamanı beraber izləyək. Türk dünyasının ulduzu, məşhur aktrisa Türkan Şoray'ın Azərbaycanın qabaqçıl təhsil ocaqlarından olan Bakı Dövlət Universitetinə gəlişi böyük izdihama səbəb oldu. Vaxtıyla onun filmlerini izləmək üçün kinoteatrların qarşısında növbə gözləyən orta yaşlı insanlar, gənc nəslin nümayəndələri, bir sözlə hər kəs canlı tarifeyi alqış sədaları ilə qarşıladılar. Görüşe kızı Yağmur'la birgə katılan Türkan Şoray, tələbələrlə səmimi söhbət edərək ona verilən sualları cevablandırdı. Suallardan birinə cevabında isə aktrisa çoxlarını təəccübləndirdi. Bildirdi ki, əslində onun da soy kökü Azərbaycanlandı. Əllərində Türkan Şoray'ın şəkilləri olan tələbələr hər zaman filmlərdə izlədikləri sevimli qəhrəmanlarını canlı görmək imkanı əldə etdikləri üçün sevinclərini gizlədə bilmədilər. Çox bəyənirəm. Ən çox da Arın Balın Pətəyim filmində çox xoşuma gəlirdi. Hədsiz dərəcədə çox sevirəm onu. Mənim ən böyük arzularımdan biri ondan ibarət idi ki, onu görüm, onunla şəkil çəkdirmək, onunla söhbət aparmaq mənim üçün böyük bir şərəfdir. Türkan Şorayı əsasən onun gözlərinə görə ən çox sevirəm. Çox gözəl aktrisadır. Yəni Türk dövlətlərinin sultanıdır mənə gələ. Yəni aktrisalar arası sultanıdır. O yəni ki onun yeri tamam ayrıdır. Yəni aktrisaların içində. İnanırsız səhərə qədər yatmamışam həyəcandan ki, bu günləri mən Türkan Şorayı görəcəm. Yəni gözəl xanımdır. Məncə öz rolunu məharətlə, yəni canlandıra bilən, öz obrazını məharətlə canlandıra bilən xanımdır. Sevirik. Mən də şadam ki, bugün Bakı Dövlət Universitetində tələbələrin onunla demək görüşünə şərait yaranıb. Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmov qonağa üzərində milli lider Heydər Əliyevin şəkili həkk edilən qızıl medalı və universitetin böyük dostu mükafatlarını təqdim etdi. Bu adi mükafatlar deyildi. Elə bu səbəbdən də Türkan Şoray göz yaşlarını saxlaya bilmədi. İnanılmaz mutlu oldum. Mutluluk gözyaşı hissettim biraz önce. Bana bunları yaşattığınız için siz sevgili gençler, bu mutlu dakikaları size tüm yüreğimle teşekkür ediyorum. Meşhur aktrisanın gelişi kadar gidişi de büyük coşkuyla karşılandı. Sünnare Həmidqızı, Bağır Kərimli, Lider TV.